Qarşıdan istirahət günləri gəlir. İstirahətimizi də ən gözəl şəkildə dəyərləndirdiyimiz məkanlardan biri bizim mədəniyyət ocaqlarımız və xüsusilə də teatrlarımızdır. Təbii ki, burada da Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının adını xüsusi vurğulamalıyıq. Təbii ki, Gənc Tamaşaçılar Teatrı balaca dostlarımızı, balaca tamaşaçılarımızı da yaddan çıxarmayıb və balaca tamaşaçılar üçün bu tamaşalar deyəndə isə təbii ki, Respublikamızın əməkdar artisti Nicat Kazımovu yaddan çıxarmaq olmaz. Xoş gəlmişsiniz Nicat müəllim, sabahınız xeyir. Və rejissorun da döyünən ürəyi təbii ki, aktyorlardır. Bizim dəyərli aktyorumuz Anar Seyfullayev. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Necəsiniz, necə hiss edirsiniz özünüzü? Biraz qaçaqov, teatr, məşqlər. Amma təbii ki, bir sənətsevər üçün bu zövq. Noyabr ayında bir çox repertuarda maraqlı tamaşalar var. İstəyirəm elə bu repertuarla bağlı ilkin məlumatlar əldə eləyək. Hansı tamaşalar göstəriləcək, nələr var? Sabahınız xeyir olsun, təşəkkür edirəm. Gənc Tamaşaçılar Teatrı aydın məsələdir ki, 7-dən 77-yə bütün yaş kateqoriyalarını əhatə edən tamaşaçılar üçün müxtəlif səhkilə tamaşalar təqdim edir. Bu barədə biz dəfələrlə danışmışıq, dəfələrlə demişik. Amma təkrar biliyin anasıdır. Ona görə də 7-dən 77-yə bütün tamaşaçıları öz teatrımıza, Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrına dəvət edirəm. Qarşıdan uşaqların payız tətili gəlir. Və aydın məsələdir ki, hər il olduğu kimi bu ildə həmin o tətil günlərində biz balaca tamaşaçılarımıza müxtəlif uşaq tamaşalarını təqdim edəcəyik. Bunların içində Bremen musiqiçiləri var, Qoğal ekranda görürlər indi tamaşaçılar, Qoğalın sərgüzəşləri var, Çirkin Ördək Balası var. Yəni, müxtəlif səhvkili nağıl tamaşalar təqdim edəcəyik uşaqlara. Və aydın məsələdir ki, Şəmi bu bazar günləri axşam saatlarında da böyüklər üçün tamaşalar oynanılır. Yəni, repertuarımız zəngindir, bütün tamaşaçıları dəvət edirəm, ümid edirəm ki, hər birinin ürəyincə olacaq. Anar bəy, Bəli. Sizin də bir çox tamaşalarda rollarınız var və noyabrın 6-sında deməli yarımçıq qalmış arzular tamaşası nümayiş olunacaq böyüklər üçün və çox sevilən tamaşalardan biridir. Samir Qaçayev həsr olunmuş. İstəyirəm bu barədə şəhidimiz. Sabahınız xeyir olsun, mən də ilk öncə salamlayıram. İşləriniz uğurlu olsun. Deməli, ayın 6-sı yarımçıq qalmış arzular tamaşası olacaq. Yəni, o bir heyət oynayacaq, yəni ki, mənim dublyorum oynayacaq, onun növbəsidir. Bu tamaşanın quruluşçu rejissoru Vaqif Əsədov, Allah rəhmət edəsin, xalq artisti, prezident təqaüdçü. Bu, bizim yaralı yerimizə toxunan məqamlar idi və Allah şəhidlərimizi rəhmət eləsin. Deməli, o vaxt biz o tamaşanı hazırlayanda 44 günlük zəfər müharibəsi hələ olmamışdı. Orada bir məqam var idi ki, inanın mənim səmimiyyətimə, orada 92-ci ilin şəhidi sual verir ki, aprel döyüşlərinin şəhidlərinin ruhu ilə 92-ci ilin şəhidlərinin ruhu görüşür. Belə bir səhnə var orada. Orada bir sual verirdi ki, müharibə başlayıb, heç kəs dillənmir. Şuşanı almışsınız, belə bir sual verirdi, heç kəs cavab verə bilmirdi. Amma yenə də deyirəm, Allah şəhidlərimizə rəhmət edəsən, amma biz bugün deyə bilərik ki, bəli, Vaqif müəllim, biz şuşanı almışıq. Allah sizi rəhmət edəsin, Allah qazilərə can sağlıq versin. Uşaq tamaşalarına gəldikdə 16-sından 20-sinə qədərdir. Bütün tamaşalarda mən varam uşaq tamaşalarında və ona görə varam ki, mən... Uşaqlarla işləməyə çox sevirəm. Uşaqları mən çox sevirəm. Əslində, uşaq tamaşasında oynamaq, böyük tamaşasında oynamaq... Gələcəkdim o məqama. Qat-qat çətindir. Onu qurmaq da mən deyərdim çətindir. Ümumiyyətlə, yəni uşaq, biz necəlik, böyük belə deyək də, haradasa biraz abırhəya eləyib, susacaq, baxacaq,
Çox tənqidi fikirlər deməz. Yox, tənqidi fikirdən söhbət getmir. Yəni, ən azından tamaşa vaxtı özünü belə də sakit aparacaq da. Amma uşaq tamaşaçı seyrədi ki, o bir balaca yalan gördü, bir balaca maraqsız gəldi ona. Artıq onu sakit saxlamaq mümkün deyil. O başlayacaq qurcalanmağa, başlayacaq səs salmağa, danışmağa və yaxud da durub çıxıb gələcək, xoşuma gəlmir. Yəni, ona görə də uşaq tamaşasında oynamaq hər aktyorun, belə deyək də, hünəri deyil, yaxşı oynamaq. Söhbət yaxşı oynamaqdan gelir və Anar da, bugün burada Anardır, misal üçün Qoğalda bu dəqiqə tamaşaçılar görürlər, Qoğalı oynayan Anardır, Çirkin Ördək Palasında elə Çirkin oynayır, Bremen musiqiçilərində Kralı oynayır. Karlısın. Hər yerdə varsın. Balaca və Karlısında Malış oynayıram. Bu boyda Malış olur. Amma inanın, mənim səmiyyətimə, yəni uşaqlar inanırlar. O da mənim uşaqlara olan sevgimdir. Yəni ki, mən öz Özür istəyirəm, öz övladlarım qədər o uşaqları çox sevirəm. Yəni ki, bacardığım qədər inandırmağa çalışıram. Uşaqlar bir də daha tənqidi, yəni birbaşa deyirlər sözü. Bəli, bəli. Uşağı anlatmaq çətindir əslində. Uşağı anlatmaq çətindir. Ona görə də uşaq olmalıdır və günümüzü nəzərə alsaq ki, uşaqlar hamısı, belə deyək də, telefonlarda və yaxud da kompüterdə, internet filan. Yəni, hər şeyi görürlər və onları əslində nəzərə alsaq, mənim sənətə gəldiyim ilk dönəmlərdə olan uşaqlarla, misal üçün 30 il, 31 il bundan əvvəl olan uşaqlarla, bugünkü uşaqların arasında yerlə göy fərq var və biz də çalışırıq ki, həmin uşaqların, bugünün uşaqlarının zövqünü oxşaya biləcək, onlara xoş gələcək tamaşalar hazırlayaq. Danışan gələncik tamaşasından şəkilləri görürük indi. Belə, o ki, qaldı bayaqki mövzuya şəhidlərimizlə bağlı, bu zəfərlə bağlı. Aydın, məsələn, Gənc Tamaşalar Teatrı, həmin yarımçı qalmış tamaşası illər öncə hazırlanıb. Bir neçə il bundan əvvəl hazırlanıb və Anarın dediyi kimi orada hələ o mövzular var ki, hələ torpaqlarımız geri qayıtmayıb, hələ bir yaralı niskil. Amma hal-hazırda bir monotamaşa hazırlanır, Zəfərə həsr olunmuş bizim teatrda. Və ondan əlavə İlqar Fəhminin Balaca Kişilər adlı piyesi var. Həmin poemanın əsasındadır ki, həmin poemana biz Mədəniyyət kanalı ilə bərabər çəkib hazırlamışdıq həmin döyüşlər vaxtı. Onun əsasında, həmin o poemanın əsasında, yəni onun əsasında deyəndə biraz şey çıxır. Əslində, oradakı qəhrəmanlar, o cavan uşaqlar, İndi piyesin qəhrəmanlarıdır. Onun üzərində iş gedir. Nə maraqlı. Həmin görüntülərdir bu. Zəfərimizə həsr olunur. Bəli, bu həmin Payman şehirdəndir. Yəni, o uşaqlar, o gənclər ki, əksəriyyəti gənclər idi, əksəriyyəti cavanlar idi, o gənclər ki, bizə bu zəfəri bəxş elədilər, onların adi uşaqdan İgidə, qəhrəmana çevrilməsindən bəhs edir piyesdə söhbət və piyesdə bizim tarixi personajlarımız da var. 44 günlük savaş müddətində təkcə diri insanlar yox, hamımız birləşmişdik, bütün xalq birləşmişdi və hər birimiz bundan fəxir duyurduq. Təkcə canlı insanlar yox, bizim babalarımızın ruhları da sanki bizə dayaq idi, bizə dəstək idi, bir yerdə idi və onu göstərməkdən ötürü biz İlqarla belə qərara gəldik ki, ora tarixi personajları dəlavə edək. Cavad xan obrazı var, Şah İsmail obrazı var, Hüseyin Qulu xan, İbrahim Xəlil xan. Yəni, bu xan obrazları da həmin döyüş meydanındadır, həmin o gənclərlə, o uşaqdan qəhrəmana sözün əsr mənasında böyük kişiyə çevrilər o uşaqlarla bir yerdədirlər. Ümid edirəm ki, onu da bir müddətdən sonra tamaşaçılarımıza təqdim edə biləcək həmin tamaşanı da. Bir balaca indi finansla bağlı bir balaca işləri gözləyirik ki, düzəlsin, həll olsun ki, həmin tamaşana tamaşaçılarımıza olan bir tamaşa olacaq. Uğurlar arzulayırıq və mən də buna əminəm. Artıq siz öz imzanızla təsdiq eləmişsiniz tamaşalarda bir peşəkar rejissor olaraq, sənətkar olaraq. Şəhət müəllim, elə həm böyük tamaşaları, eyni zamanda uşaq tamaşaları adətən rejissorlarımız bir yöndə istiqamət götürürlər sənət baxımından. Sırf böyük tamaşaları, uşaq tamaşaları deyəndə bir balaca rejissorlarda olur ki, yəni yorur məni, ya uşaq tamaşalarını daha çox quran rejissorlar
böyük tamaşalara, böyükler için olan tamaşalara çok meyil göstermirlər mi? Ama sizde her ikisi uğurlu alınır. Ve uşaq tamaşaları deyəndə Nicat Kazımovun quruluş verdiği tamaşalar ilk olarak göz önüne gelir. Bu reallıqdır. Bunun sirri, bunun xüsusi bir açarı, uşaq psixologiyası da az evvel de qeyd elədik ki, çok çətindir. Yəni, o zövqünü oxşamaq, müasir uşaqların. Mən deyim, təşəkkür edirəm əvvəlcə fikirlərinizə görə. Mənim üçün fərqi yoxdur. Yəni, uşaq tamaşası, böyük tamaşası və yaxud da çox böyük layihələr, belə deyək də, mənim quruluş verdiyim tamaşa tədbirləri olub ki, tədbir adı ilə. Çünki bir dəfə oynanılıb ona görə. Orada 500 iştirakçı olub. Yəni, batal səhnələr, döyüş səhnələri, at belində filan. Yəni, tanklar və s. və ilaxır. Yəni, bunların hamısı əslində sənin beyninin məhsuludur və o bir vəh gəlmədik, sən onu hazırlaya bilərsən. O ki, qaldı uşaq psixologiyasına, indi tamaşaçılardan bəziləri bilir, bilməyənlər də indi eşidərlər yəqin ki, mən paralel İncəsənət Universitetindən bir yerdə psixologiyanı da bitirmişəm. Və işim sırf uşaqlarla olub, yəni, 90-cı illərdə. Yəni, uşaqlarla olub, ona görə mənim üçün uşaqla işləmək çox belə də xoşdur. İstər uşaq tamaşası, böyük tamaşası eyni səyi tələb edir. Yəni, hansı enerjini böyük tamaşasında qoyuramsa, eyni enerjini elə uşaq tamaşasında da gedir. Yəni, eyni əsəb uşaq tamaşasında da gedir o ərsiyə gələnə qədər. Və bu yaxınlarda inşallah biz indi hazırlaşırıq. Yəni, bildiyiniz kimi bu il Xurşidbanu Natəvanın 190 iliyinə həsr olunub, yəni Natəvan ilidir və onun sonuncu tədbiri kimi biz böyük bir layihə işləyirik, Xurşidbanu Natəvanı, yəni də İlqar Fəhmi. Yəni, senarisini yazıb biz axır vaxtlar, inşallah görə İlqarla işlərimiz tək uğurlu olsun hamısı. Yəni, onun üzərində iş gedir. Bu yaxınlarda yəqin ki, qısa bir müddətə onu da biz tamaşaçılarımıza təqdim edəcəyik ki, tamaşaçılar orada baxsınlar. Bu artıq Gənc Tamaşaçılar Teatrı yox, Mədəniyyət Nazirliyinin və Heydər Əliyev Fondunun bir layihəsi olacaq inşallah. Belə. Anar bəy, sizdən də son olaraq fikirlər alaq. Mən son olaraq demək istəyirəm ki, mən valideynlərə demək istəyirəm ki, yəni uşaqları teatra gətirin. Fərqi yoxdur hansı teatr. Yəni, gətirin ki, qoy uşaqlar bilsinlər ki, bu həyatda nəyə eləmək olar, nəyə eləmək olmaz. Bu qədər. Təşəkkür edirik. Çox sağ olun. Gəldiyiniz üçün uğurlar arzuluyuruq hər birinizə. Minnətdarıq bütün kollektivə sizin timsalınızda və buradan tamaşaçılara, eyni zamanda valideynlərə üzümüzü tuturuq. Elə qarşıdan təkrar qeyd edirəm, istirahət günləri gəlir. Teatrlara üst tutun, uşaqlarınızı teatrlara aparın. Çünki onların inkişafında teatrların xüsusi rolu var. Təşəkkür edirik. Çox sağ olun.